Rəsmir Avan kollektiv təhlükəsizliyi müqaviləsi təşkilatının kollektiv çevik reaksiya qüvvələrinin sentyabrın 26-sından oktyobrun 8-inədək Qazaxıstanda keçiriləcək təlimlərinə iştirakdan imtina edib. Bu barədə Ermənistanın Müdafiə Nazirliyi məlumat yayib. Bildirilib ki, Ermənistan Azərbaycan arasındakı şərti sərhəddə yaranmış son vəziyyət nəzərə alınıb, qarşıya qoyulmuş tapşırıqlar əsas götürülərək kollektiv təhlükəsizlik təşkilat müqaviləsi təşkilatı çərçivəsində keçiriləcək təlimlərdə iştirak məqsədə uyğun sayılmayıb. Siyasi ekspertlər Ermənistanın bu davranışla təşkilatdan açıq narazılıq ifadə etdiyini düşünür. Ermənistanın bu davranışı bir nümayişdir ki, son zamanlar öz narazılığını bildirirdilər, Katimkanın, yəni sərhəddə olan toquşma, hərbi toquşmada dəstək Ermənistana verməməyi KTM-ka qarşı Ermənistanda ciddi narazılıq yaratmışdı. Onlar etirazlar bildirdilər, həm parlament sədri səviyyəsində, həm təhlükəsizlik katibi səviyyəsində. Və bu da bir nümayişdir ki, yəni Ermənistan elə bil ki, KTM-dan bir məsafə saxlayır.